salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi çəkib təqdim edəcəm bugün sizə. 2 mərtəbəli, 4 otaqlı, kupcalı, 54.000 manata satılır. Zəhmət olmasa videomuzu diqqətlə sonuna qədər izləyin. Videonun daxilində bütün məlumatları qeyd edəcəm. Evimizin ümumi çöldən görünüşüdür. Belə bir xudmani həyəti var. İstənilən avtomobil də sərbəst daxil ola bilir bu həyətə. Cütdaşla tikilib. Fundamenti karkas betondur. Etajlar arası kəmərlər atılıb. Paket kupçası var. Burada torpaq da mülkiyyətdir, ev də mülkiyyətdir. 4 otaqdan ibarətdir. Hər etajda da sanitar qovşaq mövcuddur. Dayanacağa yaxındır, məktəblərə yaxındır, parka yaxındır. Evin içərisinə doğru hərəkət eləyin. Evlə yaxından tanış edəcəm sizi. Hal-hazırda evimizin dəhlizini göstərirəm sizə. İkinci etaja qalxan pilləkandır. Bu pilləkan betondan yığılıb, üzərindən taxta işləmələr işlənilib. Görürsünüz, super təmir edilib. Evin ümumi içərisi 130 kvadrat metrdir. Polu laminatdır. Kanalımıza abunə olun. Kanalımıza abunə olun ki, belə gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxanda birinci siz xəbərdar olasınız. Bu həyət evinin qiyməti 54.000 manatdır, kupçalıdır. Birbaşa asan xidmətdə alıcının adına afərinin yaparılacaq. Belə bir zirzəmisi var. Görürsünüz, yerinə beton verilib. Buradan padvala girişdir. Qupqurudur, çox rahat bir yerdə yerləşir, əla bir yerdə yerləşir. Burada yerləşir qonaq otağı. Pəncərəsi öz həyətinə baxır. Dəmir barmaqlıqlarına qədər hər biri quraşdırılıbdır. Hər büdcəyə uyğun satışda evlərimiz var, mənzillərimiz var. Ekrana gələn nömrələrlə əlaqə saxlayın, həmin nömrələrə mən cavab verirəm. Ətraflı, dolğun məlumat alın. Burada yerləşir iri bir mətbəx. Dörd otaqlı, kupcalı, qiyməti 54.000 manat. Burada yerləşir birinci etajda yerləşən sanitar qovşaq. Aksesuarlarla təchiz edilibdir, görürsünüz. Qalxalım ikinci etaja. Burada da yaxından tanış edəcəm sizi. Ümumi evin içərisi 130 kvadrat metrdir. Hər iki etaj birlikdə 130 kvadratdır. Afarmliniya birbaşa asan xidmətdə aparılacaq. Alıcının adına aformut ediləcək. Işıqlı evdir, gün düşən evdir, görürsünüz. Pəncərlərinin qarşısını heç bir maniyə kəsmir. Yel çəkən evdir. Burada yerləşir yataq otaqlarından biri. Burada yerləşir ikinci etajda yerləşən ikinci otaq. Gözəl səliqəli təmir edilib. Zövqə uyğun aboylar vurulub. Burada da yerləşir ikinci etajda yerləşən üçüncü yataq otağı. Və sanitar qovşaq. 54.000 manat real müştəriyə endirim etmək mümkündür. Kanalımıza abunə olmağı və videomuzu açıb paylaşmağı unutmayın. Bugünə bu qədər. Sağ olun, salamat qalın.